Salam hörmətli müdəvvimlər, hər birinizi xoş gördük. Bu gün sizə dil test toplusundan söz yaradıcılığı hissəsinin izahı təqdim olunacaq. Başlayaq. Sual 1. Qır feili. Bu sözlərdən birinin köküdür. Qır feili, yəni nə isə qırmaq mənasında. Variant E. Qırğında nə isə qırılır. Belə yətdi, saxlayın. Qırğın müsibət, nə isə qırıldı. Deməli, Variant E. A-da qırmızı sadədir. D-də qır ismidir. B-də qır ismi, C-də qırf feili. Mənə qırmaq fel lazımdır. Sual 2. Kök və şəkilçilərə düzgün ayrılmış variant olacaq C. A variantı niyə olmaz? Dəyiş sözün köküdür, çalış sözün köküdür, əlvan sözün köküdür, göstər sözün köküdür. 3. Gözəlliklərdəndir sözünün kökü. Təbii ki, gözəl. Hansı bənddəki sözlərə ön şəkilçi artırma qolmaz? D variantı. Məsələn, namümkün, baməzə, baməzə, namnasib, bi savat və sair. Hansı bənddəki sözlərdə iki leksik şəkilçi var? Baxaq. Y-ya oxşayır. Döyməkdən döyüşkən, kitab naç. C-dandakı E variantı hansı bənddəki sözlərin hər birində iki leksik şəkilçi işlənib? Deməli C variantına oxşayır. Əkməkdən əkinçi. Böyüməkdən böyüklük. Duzsuzluq. Bəli. Variant C fərqləndirilmişdir. Sözünün tərkibində işlənib. Fərq sözün kökü Baxaq bu lən hissəsinə görəy 2-yə bölüb ləndən sonra məc qoya bilsəm, deyək ki, hə, o zaman ayrılır. Fərqləmək sözü yoxdur. O fərlədi. Olmaz. Deməli, lən burada dərhal birlikdə şəkildə leksik götürülür. Dir də leksik, ildə leksikmişdir, qrammatik. Variant oldu B variantı. Baxımsızlıqdan baxmaqdan baxımsızlıqdan 3 leksik, 1 qrammatik. Narahatlığımız. Na ön şəkilçi, rahat kök, lq leksik, ımız. Bizim narahatlığımız. Deməli mənsubiyyətin ımızdır. Mənsubiyyət də həmişə qrammatikdir. 1 leksik, çök. Zə, nə olar çax indi bura. Leksik var, kök var, leksik var, qrammatik. A-ya oxşayır. Hər ehtimal mexaniki səhv də olsa edə bilərəm. Əsas siz bu işarəyə baxın ki, düz qoymuşam bunları. Dözümsüzlükümüz, dözməkdən dözüm, dözümsüz, dözümsüzlük ümüs. Üç leksik, bir qrammatik variant olacaq. D. Aydınlaşdırdıq. Aydın sözün kökü, aydınlaşmaq sözü yoxdur, aydınlaşmaq var, dır var. D Dı və q-nı da Hər zaman dediyimiz kimi iki hissəy ayırmalıyıq. Çünki orada həm zaman var, həm də şəxsünlük var. Həm də bizim dıq deyə bir şəkilçimiz yoxdur. Deməli, həmin hissədə 2 dənə şəkilçi gizlənmiş olub. 2 leksik, 2 qrammatik variant olacaq. B variantdır. Geyindirilmişdir. Geyməkdən geyinmək, geyindirmək, geyindirilmək mişdir. 3 leksik, 2 qrammatik. Gül dandakılar. Gül, bən daşçılar. Çünkü biz bilir ki dan leksik şekilçidir. Daşçı da leksik olur her zaman. Lar da cemdi diye gramatik. İki leksik, bir gramatik, D variantı. Sınıqçılarımız sınmaqdan ayağımda ayağım sınıb ki sınıq yaranıb. Çılarımız. İki leksik, iki gramatik, D variantı. Narazılık. Narazılık. ön şəkilçi ha nə elə bir cavabımız aha hə yəni bir leksik bir kök bir leksik variant D variantı qabaq layihə tədbirlər söz birləşməsində aslı tərəf aslı hər zaman yəni burada da deməli bir dəqiqə